Salam Ağraba, Gərəkqala proyekti efirdədir. Bugün mən Xocasən kəndindəyəm. Xocasən kəndi 5-ci əsrdə binə salınıb. Amma Sara Şürbəlinin və digər görkəmli tarixçilərin kitabələrində Xocasən kəndi haqqında daha qədim məlumatlara da rast gəlinir. Xocasən kəndi adından bəlli olduğu kimi Xaca Həsən və ya Xoca Həsən adlı bir insanın adından götürülmüş toponimdir. Xoca Həsən çox ziyalı, o dövrə məxsus olan dini marifçi ziyalılardan olub. O bu kənddə karvansaralar tikdirib, ovdanlar saldırıb. Deyilənə görə 7-ci əsrdə Allah rəhmətinə gedib. Təsəvvür eləyin, İslam yer üzündə bərqərar olandan Xoca Həsən kəndində artıq yaşayış olub. Xoca Həsən kəndi əslində Sulu Təpənin də atası sayılır. Çünki Sulu Təpə adlı kənd Azərbaycan coğrafiyasında, xəritəsində yox idi. Xoca Həsən kəndi var idi və bu kəndin 5-6 insanı Sulu Təpə, Su Təpəsi adlanan yerdə sadəcə kantorda işləyirdi. Sonra həmən bu kantor Sulu Təpə kəndinə çevrildi. Xoca Həsən kəndi Yasamalla sərhəddi, aralarında bir Şor gölü var. Xoca Həsən kəndi dağlardan o tərəfdə Hökuməliyə və Qobiya qohumdu və Hökumələlər və Qobulular kimi Şirvan tərəfdən çıxmış köçəri türklərdir. Ümumiyyətlə, Xoca Həsən kəndinin tarixi, burada yaşayan insanlar mənə çox maraqlı göründü. Əslində, Bakı tarixində bir o qədər də Azərbaycan simasında, Azərbaycan gerçəkliyində şəxsiyyət yetişdirməmiş bu kənd, ancaq Novruzəli Rəsulovun, Mirzə Mehdinin və digər görkəmli ziyalıların simasında özünü bu kəndlərdən geridə qoymayıb. Xoca Həsən kəndi və onun reallıqları bugün Gərəkqala proyektindədir. Fikrimcə, bugünkü şov məkanda mənim axtardığım ruhsal şovu sizə də xoş gələcək. Çünki Bakının ovqatı, Azərbaycanın ovqatı əslində lirik fəlsəfi və metafizik dərvişanədir. Mən bunu tutmağa çalışdım və siz də fikrimcə bu tanışlıqla tanış olacaqsınız. Günlərin bir günü bir Xoca Həsənlini eşşəyi itir. Məhəmməd Həsən əmi misalı yox ha. Elə belə ot deyərkən itir. Həmən Xoca Həsənli bu eşşəyini kənd içində axtarır. Xoca Həsən kəndində bu eşşəyi tapmayıb çıxır şose yoluna. O vaxtda həmən bu yola Lökbatan yolu deyərlərmiş. Lökbatandan gələn avtobuslar həmən bu şose yolu ilə Xoca Həsənin içindən keçib gedərmiş şəhərə. Xoca Həsənli çıxır şose yoluna, o vaxt maşın zad gürdə örmüş, oturur, gözləyir. Bir yarım saatdan sonra bir iri, o vaxtın maştabda iri də, yəni alabaş, avtobus görüşür. İki dolu sərnişinlə, sürətlə həmən avtobus şəhərə gedir. Xoca Həsənli əl eləyib avtobusu saxlayır. Təşvişlə əyləci basmış sürücü Xoca Həsənlidən xəbər alır ki, nə olub, şəhərə gedirsən, Xoca Həsənli deyir, yox. Eşşəyimi görməmsən. Sovet dönəmində Quran zad oxumaq çox çətindir. Ümumiyyətlə, dinə görə insanları çox incidərdilər. Həmən illərdə bir Xoca Həsənli Quran oxuyan kişi varmış. Ümumiyyətlə, ədəbli adammış, amma bütün Bakı əhli kimi Şux zarafat çılmış. Günlərin bir günü şəhərdə yaşayan bunun bir dostunun atası naxoş deyir. Xoca Həsənli gedir bu dostunun yanına. Gəlir, baxır dostunun atasının əhvalına, görür ki, kişi bir o qədər də ağır naxoş deyir. Ona görə də kişi nahal əhval tutur, oradan-buradan danışır, bir-iki dua azad oxuyub çıxır. Çıxanda dostu da bunun yanındaymış. Əyilib dostunun qulağına deyir. Qaqaş, fikir eləməyə, işdi şayət, aton ölüb eləsə, moyka, upakovka, atpravka, mənlidir. Heç fikir eləmə. Lap qədimlərdə bir Xoca Həsənli qarı evinə Urus usta gətirir. Urus usta evdə işləyərkən nərdivandan yıxılır yerə.
İndi Xoca səndən arvad, güya Rusla, Rusca danışırmış kimi, qaçıb ona yaxınlaşır. Can Urus qışqırır. Bedni Urus deyir. Yıxıldın, urra, maladəs. Bax, bu urra, maladəs məsəli nə Urusa çatır, nə də kənd cəmatına. O vaxtdan həmən qarını urra deyə çağıranlarmış. Urra, maladəs. Günlərin bir günü bir balaca vələdüzünə uşaq başlayır əlinə nə keçir, tappıldadıb, taqqılladıb çalmağa. Atası görür ki, hələ bu uşaq nağara həvəskarıdır. Aparıb bunu qoyur nağaraya. Bu da nağarada hələ ritmcad öyrənir də, hələ musiqini bilmir. Səhərdən axşama kimi oturub bu uşaq başlayır nağaranı döyüşdürməyə. Tappatarap, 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 tappatarap. Da kəndin, camadın hamının beynini aparır. Bir çəpər o yana bir şux, məzəli, Xocasənli yaşayırmış. Uşağın bu ritm tutmağına, nağara döyməyinə oradan çəpərin o başından qışqırır. Hələ bir dənə yeyin hava çaldı, sümüyümə düşən olsun. Bəlkə oynadım hələ. Uşaq da zırh Xocasənliymiş, buradan ora cavab verir. Əmi, hələ zakazlıq döyürəm, hələ döyəcləyirəm. Həmən bu uşaq artıq mahnı örgənəndən sonra başlayır Xocasəndə laplotuluq eləməyə. Artıq bu o qədər nağara çalır ki, namaz vaxtı da, azan səsi gələndə də nağrasını saxlamır, elə çalır. Günlərin bir günü axsaqqallar məsciddə namaz qılan vaxtı bu uşaq radionun səsini də öz çalğısına qoşur. Radioda heyva gülü çalınır, klarinet səsi eşidilir, bu da üstündən nağrasını döyəcləyir. Bu səsküy artıq namaz qılanlara təsir edir. Onlar bir axsaqqala deyirlər ki, ay əmi, sən ged bu uşaqla danış, biz bunu başa sala bilmirik. Bu uşağın da gecəsi gündüzü yoxdur, ömür boyu nağara çalır. Axsaqqal gəlir uşağın yanına. Deyir, ələ, dumbul oy, namaz vaxtı nağara o çalma. Uşaq deyir, bəs neyinim? Axı, örgənirəm, bu da mənim çörəyə ağacındır. Deyir, ələ, çalma da, deyirəm sənə. Sən nağara onunla ritim tutursan, namaz qılanlar da məcbur olub, namazı bilsən necə qılır. Bax belə. Çiyinlərini tərpədirlər. Ona görə çalma. Axsaqqalın bu çiyinini tərpədməsi uşağa təsir eləyir. Ondan sonra uşaq dayı namaz vaxtı nağarasını saxlayarmış. Namazdan sonra yenə çalarmış. Mən bilmirəm o uşaq axırda dumbul çalan oldu ya yox. Onu bilirəm ki, bu əhvalat artıq Xocasəndə və ətraf kəndlərdə 60 ildir danışılır. Xocasəndə pomidora nə deyirlər? Pomadar, pomadar. Günlərin bir günü Xocasən məktəbində rus dili dərsi keçirilir. Rus dili müəlliməsi yazı taxtasında çəkdiyi şəkilləri Xocasənlərə deyir ki, rus dilində dəftərlərinə yazsınlar. Uşaqlar da yazır. Sonra müəllim bir-bir bunlardan xəbər alır ki, bu meyvələrin adı, tərəvəzlərin adı nədir? Bir Xocasənli uşaq Xocasən ləhcəsində pomidorun altında yazılan yazını oxuyur. Vat pomadar. O gündən həmən müəllimə, həmən uşağa vat pomadar deyərmiş. Ümumiyyətlə, bütün başkəndlərində olduğu kimi Xocasənlilərin də öz ləhcəsi var. Bax, indi bu balaca uşaq da üstündən 100 il keçəndən sonra da pomidora nə deyirlər sizə? Vat pomadar deyir. Ənənədir, qardaş. Pomadar ənənəsi. Xocasəndə bir əmiş oğlu Sabir var. Bütün Bakı kəndlərində olduğu kimi, həmən bu əmiş oğlu Sabir Molla Nəsrəddinin yükünü öz üstünə götürüb. Qaqaş Prikoldu. Baməzə adamdır. Bunun bir dostu varmış, qaz 31 sürərmiş. Hər dəfə Əmiş oğlu Sabirin yanından keçəndə kişi əlini qoyarmış siqnala. Düz 15-20 dəqə əlini siqnaldan götürməzmiş. Bütün ətraf insanlar elə bilərmiş ki, ya toydu, ya nədir. Qorxub küçəyə çağırlarmış və sonra görərlərmiş ki, bu həmən Sabirin dostudur, sadəcə Sabirə salam verir. Günlərin bir günü həmən qara 31 uzaqdan görünür və əmiş oğlu Sabir uzaqdan
qazospiri görüb, yolun qırağında başlayır oynamağa. Maşın yaxınlaşdıqca əmişoğlu Sabirin də oynamağı tezləşir. Maşın lap onun yanından keçəndə başlayır şıdırığı obstopa. Maşın gəlib onun yanından keçəndə sürücü şişəni aşağı salıb, əmişoğlu Sabirə bax belə eləyir. Parmağını qoyub gizgahına və deyir ki, sən dəlisən, nəsən, özün-özünə nə oynayır. Və onu da əmişoğlu Sabir görür ki, həmən qaz 31 dostunun qaz 31-i deyil, sadəcə bir sürücüdür. Sadəcə yolun qırağı ilə keçirmiş. Bu xəbər kəndə tez yayılır. Və Əbişoğlu Sabirin dostuna da gedib çatır. Və həmən hadisədən bir həftə sonra onlar yenə bax bu yolda görüşəndə dostu Sabirə deyir. Ala dünən aynəsə baxdım, iç xəbərdə bir dənli görsədiblər. Yolun qırağında dayanıb öz-özünə oynayırmış. Əbişoğlu Sabir bilir dostuna atılan daş hansı daşdır. Əmiyol, necəsən? Nalar, Əmiyol? Ha, gəlmədin? Ha, bir dənə xanım tutmuşam. Gəlsən? Gözləyirəm, nəsən? Haçan istədim gəl? Xocasənlərin bir xəsiyyəti də bərkdən danışmaqlarıdır. Xüsusilə telefonda. Günlərin bir günü bir nənə nəvəsinə zəng eləyir və bərkdən ona deyir. Ay qız, boğçamı hazırla, qətvəni də götür, sabını da götür. Bəs mən hamama gedəcəyəm. Bu qışqırığı, bu danışığı eşidən obrisi nəvəsi yaxınlaşır həmən arvada. Deyir, ay nənə, nöş qışqırır sanki. Elə 3-4 öy aravuz var da. Telefonla nöş danışırsan. Günlərin bir günü bir Xocasənlinin uşağı çöp götürür. Hani çöpü qalır. Uşaq qaytarır, qarnı işləyir, Xocasənli də simicmiş. İstəmir onu çöpçüyə apara. Arvadına deyir ki, hələ mən özüm çöpçüyəm. Bu da onun çöpünü tutaram. Uşağın burnu başlayır filəməyə. Bir filiyir, iki filiyir, uşağın burnu şişir olur dam boyda. Və təbii ki, bu çöpü bilmir axı. Xocasənlilərə də elə bu lazımdır da. Başlayırlar bunu dolamağa. O buna deyir çöpçü, bu buna deyir çöpçü. Günlərin bir günü həmən bu çöpçü toyda oturubmuş. Və Xocasənlilər gəlirlər, musiqiçilərə sifariş verirlər. Hala bir dənə çöpçü. Əli hava yoxdur ya. Amma musiqiçi də bu havanı çalır, Xocasənlilər də bu çöpçü havasını oynayır. İndi o hava nə tər səslənirdi, onu Xocasənlilər necə oynayırdı, bunu mən bilmirəm. Amma bu haqda danışılır. Xocasənlidə bir prikol sürücü varmış, şəhəri işləyirmiş və hər dəfə bir Xocasənli onun maşınına oturanda deyirmiş, hara gedirsən? Xocasənli də, yəni şəhərə gedən Xocasənli də deyirmiş, nə bilim, Gəncəliyə, nə bilim, şəhərin başqa yerinə. Amma bu prikol sürücü bütün Xocasənliləri apararmış qara şəhərə. Bir dəfə də belə bir əhvalat baş verir, bir Xocasənli şəhərə gedirmiş. Bu sürücü ona deyir, hara gelsin, deyir Gəncəliyə. Elə başını qatır söhbətə ki, aparır onu qara şəhərdə bıraxır. Həmən bu sürücünün başına bir məzəl əhvalat da gəlib ki, bu əhvalatı mən bu efirdə danışmaq istədim. Günlərin bir günü bir dövlət avtomobil müfəttişliyi işçisi həmən bu sürücüyə müraciət edir ki, bəs mənim motosikletim xarab olub, xahiş edirəm, məni kəndə qədər apar. Həmən sürücü də motosikleti bağlayır buksirə və çəkib gətirir kəndə. Yolda sürücünün yadından bu motosiklet çıxır. Ora sürüyür, bura sürüyür, ora sürüyür, bura sürüyür motosikleti. Və güzgüdən görür ki, arxasıca həmən bu motosiklet də xatırlayır. Nə baş uzardım, onu bir zülümlə gətirir kəndə və sonda artıq nəfəs kəsilmiş, təzyiqi qalxmış qayı işçisi Dövlət Avtomobil Müfəttişliyi işçisi sürücüyə deyir. Mənə deyən lazımdır ki, nöş belə səhv eləyirsən. Bilmirsən ki, bu sürücü avtomobil müfəttişlərinin hayfını səndən çıxacaq, öz kəndlilərini aparıb qarşı şəhərdə hazırır. Görsən, başqa nə oyun gətirər.
Xocasən kəndində bir maraqlı adət var. Bu adət bax, bu qırmızı bağlı ilə bağlıdır. Bağlı-bağlı, yaxşı söz oynadım. Hansı evdə ki toy olur, xeyir iş olur, bu qırmızı bağlamanı evin darvazasına bağlayırlar. Və sonra bu qırmızı bağlama özü düşməlidir. Əksər Xocasənli evlərində həmən bu qırmızı bantlar görükür. Bu bantın özünün düşməsi də ümumiyyətlə Bakı ovqatındadır. Çünki Bakılılar çox fatalist, suiver cəmaatdır. İndi Bakıda, Azərbaycanda hacılar çoxalıb axı. Amma bu hacıların bir qismi, əstəğfurullah Rəbbin və tövbiləy, bir balaca hacılıq qılafından çıxır. Amma mənim bu ilə işim yoxdur. Bunu idarə eləyən Hacılar Birliyi zad var Azərbaycanda. Amma o da həqiqətdir ki, Azərbaycanda belə bir prikol ovqat da var ki, hacını mütləq sınağa çəkirlər. Onun axıra qədər hacı olub olmamağını yoxlayırlar. Günlərin bir günü Xocasənində bir kişi həccə gedib gəlir. Və bunun keçmişi, təbii cümlə müsəlmanlar, cümlə Azərbaycanlılar kimi, bir o qədər də mömin olmur, kişi vıran olur, nə bilim, müxtəlif günahları dadmış insan olur. Dostları dözə bilməz axı, bu həccidir bunlar, yox. Gəlirlər maşından bunun evinə ki, ayacı, otur, gedək bir gezək. Yolda xəbər alırlar oradan, buradan, gəlib çatırlar bir restoranın qənşərinə. Restoranın qənşərində, hacı maşından düşəndə görür ki, ala, restoranın qabağıdır, özdə çöllü, bəlli, biyaban, ala, yer də yoxdur. Məcbur olub dostları ilə girir restorana. Dostları yemək sifariş eləyir, araq gətizdirir. Arağı süzəndə həmən bu həci deyir ki, ala, yox, dostları buna deyir, necə yox, sən meştibat zatsan, biz içəksən, oturub çay içəsən. Heç olmasa bizi ilə su da olsa geri içəsən. Dostu araq əvəzinə, qədəhə, həci üçün su süzür. Və hamı içəndə, bu da suyu götürüb onlarla qədəhləşəndə, həmən bu qədəhi və qədəhdəki suyu bir dostu telefon aparatına çəkir. Nöqtələr. Mən inanmıram ki, Xocasənli öz həci dostunu sonralar şantaj eləyə, nə bilim deyəniyə, amma mən onu bilirəm ki, həmən bu həci bu telefon çəkilişinə görə dəridən qabıqdan sonra çıxıb ki, bu telefon çəkilişini adam içinə çıxartmasınlar. Çünki kimə sübut eləyəcəksən ki, bu qədəhdəki sudur, yaraq. Zamaniyə uyğun söhbət oldu. Zamaniyə uyğun dastan oldu. Hacını hacı olmağa qoymurlar və hacı olmağa layiq olmayanlar hacı kimi görkür və pak adamı telefona çəkib və yaxud internetə qoşub çikləndirmək istəyirlər. Bu da reallıq. Günlərin bir günü bir Xocasənli usta şəhərdə işləyirmiş. Usta nahara çıxanda ev yəsin uşağına deyir ki, ala, mənə bir iskən çay gətir. Uşaq şəhər adəti ilə balaca armudu stakanda ustaya çay gətirir. Usta başa düşür ki, bu bir iskənlə doyası deyir, ona görə də uşağa Xocasən yumarı ilə, şirinliyi ilə anladır ki, ala, sizdə yarım kiloluq bankə var, mənə o bankədə çay gətir. Şəhərli uşağı Xocasənlini birbaşa başa düşür. Gedir, yarım kilolu bankədə çay süzür, gətirir, qoyur onun qabağına. Xocasənli bu dəfə də idiomayla, yumorlu uşağa deyir ki, bəs baş ağrı dərmağımız yoxdur. Uşaq gedir, anasından ağrı kəsici alıb gətirir. Axırı Xocasənli məcbur olub şəhərliyə anladır ki, mən dərman deyəndə qənd nəzərdə tuturdum, qəndi nəzərdə tuturdum. İndi uşağı da qınayası deyir. Uşaq Xocasənli məntiqini birdən-birə tuta bilməz. Amma o da düzdür ki, gərək Xocasənliyə uşaq çayı dəfələrlə gətirəydi. Çünki işləyən adamın alın təri qurumamış, onun haqqını, muzdunu gərək verəsən. Mənə elə gəlir ki, bugünkü uşağım uşağa da həmən bu fikir çatsa yaxşıdır. İşləyənin alın təri qurmamış ki, onun haqqını verəsən, çünki onun tərinin haqqı Allah dərgahında yüksək qiymətləndirilir.
Hacasənlilər zarafat eləməyi xoşlayırlar. Günlərin bir günü başqa bir kənddən bura bir qərib köçür. Və o qərib görür ki, iki dənə Hacasənli bir-biri ilə möhkəm görüşür. Sonra səhər görür ki, bu Hacasənlilər bir-biri ilə öpüşüb, görüşüb, zarafatlaşıb, söhbət eləyirlər. Bu cür bu adəti, ənənəni, bu xəsiyyəti anlamır. Və qonşusuna deyir ki, bu Hacasənlilər nətər adamdır. Gecələr vuruşurlar, səhərlər yenə barışırlar. Üstündən bir gün keçir, həmən bu vuruşanlara bu xəbər çatır. Onlar da zarafat eləyirlər ki, həmən bu qərib biraz psixsin, biraz bunu perikola tuturlar da. Başlayırlar təzədən bir-biriyinə vuruşmağa. Beləcə 3-4 gün onlar bir-biriyinə vuruşur, bu təzə gələn kəndə köçən də anlamır ki, bu nə məsələdir. Axırda ona çatır ki, Hacasənlilər oyuna zarafat eləyirlər. Bu kənddə, bütün kəndlərdə olduğu kimi, vuruş da var, barış da var, amma bu kəndin əsas xüsusiyyətlərindən biri onların baməz olması. Bax, bu görünən Hacasən məkidi 1988-ci ildə Hacasənlilərin öz hesabına ucaldılıb və daha dəqiq desəm, bərpa edilib. Əslində, Hacasən məkidi 16-cı əsrdə tikilib. Bu haqda tarixi mənbələrdə xəbərlər var. Amma sonra Sovet dönəmində bu məkidi söküblər və onun daşlarını Hacasənin yoluna döşəyiblər. Ümumiyyətlə, məkiddən, mədrəsədən, dini yerdən yol və yaxud dam tikmək Sovet hökumətinin şakəri idi. Amma bugün mən Hacasən və Hacasənlilərlə danışanda mənə belə aydın oldu ki, dindən daha çox bu kənddə yollar bərbat vəziyyətdədir və onlar yollardan şikayət elədilər. Bir də Hacasənin bir baxçası var, o baxçanın qiymətindən və ya o baxçada baş verən nə bilim, hüquqi, özəl, nə bilim, nə məsələlərdən. Mənə elə gəlir ki, yerli olqanlar və o cümlədən jurnalistlər də, siyasi, sosial verilişlər də bu məsələyə toxunanlar. Mən daha çox Hacasənin ruhundan, ümumiyyətlə bu kəndin və bu kəndlilərin Azərbaycan reallığına verdiyi özəlliklərdən danışmalıyım və ona görə də daha çox bu məkidə üstünlük verdim. Ümumiyyətlə, Hacasənlilər əksər qonşu kəndlər kimi, yəni hökumərlilər kimi və digər kəndlilər kimi, qovullar kimi dindardırlar, orucluğu tuturlar, şiə məhzəbdirlər və ümumiyyətlə bu kənddə dinə və dini ənənələrə bağlılıq. Hacasən gölünə kəndlilər, kənd cəmaatı şor deyir. Həmən bu şor, əksər Bakı kəndlərində olduğu kimi, Hacasəndə də ümid yeriymiş. 1941-45-ci illərdə Hacasənlilər bu gölün duzunu və kənddən doğradıqları odunu yığıb, bax, o dağı aşıb Yasamalda, bazarda satarlarmış. Bax, o dağın döşündə artıq Yasamaldır. Yasamalla Hacasəni sadəcə bu şor ayırır. Və bu şor bugün Xırdalandan, Sulutəpədən və digər yaşayış məntəqələrindən bura axan kanalizasiyanın hesabına böyüyüb artıb. Bu göl bugün təkcə Hacasənlilər üçün deyil, cümlə Azərbaycan üçün, Bakı üçün təhlükədir. Burada qayıqlarda balıq tutan gənc Hacasənlilər balıqçı olaraq balıqçı qismində batır. Buradan tutulan bığlı sazan adlanan balığı bazarlarda, bu çirkab sularda, kanalizasiyada tutduqları balıqları bazarlarda Salyan Neftçalağa balığı adı altında Azərbaycanlılara sırıyırlar. Əslində isə bura kanalizasiyadan böyüyüb və bu çirkab suda böyüyən balığı yemək birbaşa səhhət üçün ziyandır. Bu şor 45-ci ildə, 41-45-ci illərdə Hacasənliləri müharibədən çıxartsa da bugün təhlükə mənbəyidir və fikrimcə bu şorun qurudulması haqqında düşünməyin vaxtıdır. Çünki həm bu ərazi artıq Yasamalla strateji yer olan Hacasəni birləşdirə bilər. Sulutəpə, artıq böyük bir qəsəbəyə çevrilmiş Sulutəpə də şəhər olar. Yəni, onsuz da artıq Bakı o qədər böyüyüb ki, bilmirəm bu haqda danışmağın yeri deyə yox. Amma Hacasən gölü, bu şor, bax budur, qarşınızda. Bir vaxt bu yol çox bərbad idi. İndi şükür Allaha bu yolu enləndiriblər. Amma yeni bir təhlükə yaradıb. İndi
Xocasən kəndi düz bu yolun qırağındadır və burada bir radar, bir işıq for və ya bir körpü tikilməlidir ki, Xocasənin ahalları, uşaqları bu yolu keçəndə maşın altında qalmasınlar. Bu yol genişlənəndən ona yaxın insan avtomobil qəzasında və ya maşın altında qalır. Allah rəhmətinə gedib. Hər halda bu bir təhlükədir. Bugün burada artıq Binəsədərək adı altında tanınan Kalkuşka deyilən yer, yəni bazara gedən yol da buradan keçir. Rayonlara gedən yol da avtobazardan çıxan avtobuslar da bu yolla keçir. Deyilənə görə bu yolu genişləndirib Bakı-Astara yoluna da qatacaqlar. Hər halda belə bir yükü daşıyan, belə bir misyanı üstünə götürmüş yolun üstündən bu kəndə keçən bir körpünün tikilməsi fikrimcə vacibdir. Və ya hansısa radarın qoyulması, hansısa işıq forun qoyulması mütləqdir. Çünki burada məktəb var, bağça var və hər iki yolun tərəfində bugünkü yol qırağı mədəniyyətə uyğun dükanlar da tikilib. Hərçənd mən o yol qırağı mədəniyyəti anlamıram, amma bugün Azərbaycan və Bakı yol qırağı mədəniyyət estetikasında yaşayır. Bununla uyğunlaşmaq lazımdır. Bugünkü Azərbaycanın təhsilindən mən şəxsən razıyam və bilmirəm Xocasən kəndində məktəbə nə qədər uşaq gedir, yəni davamiyyət hansı vəziyyətdədir. Amma fakt budur ki, Xocasəndə məktəb var. Var, pis, yaxşı, belə balaca, böyük məktəb var, amma Xocasəndə bağça yoxdur. Biricə bağça vardı, onun da indi üstünə yazılıb ki, satılır. Mən kənd cəmatından soruşdum ki, nə tər oldu bu bağça satılır, dedilər, bu bağçanı kimsə alıb, özəlləşdirib, neyini, nə alıb. Bu hüquqi məsələdir, mən bu işlərə qarışmıram, amma fakt budur ki, Xocasəndə bağça yoxdur. Mirzə Cəlil rəhmətli demiş, bu kənddə bəlkə uşaq da yoxdur. Amma mən bu kənddə uşaq gördüm. Bir kənddəki uşaq var, oranın mütləq uşqolu zadı olmalıdır. Hər halda Xocasənlilər də bağçaya gedmək istəyir. Çünki biz Avropa Şurasının üzvüyük. Nə olsun ki, Xocasəndə bağça yoxdur? Xocasəndə 4 qəbristanlıq olub. Tarixçilər belə yazır. Bu qəbristanlığın biri artıq itib, ikincisi itməkdədir. O itməkdə olan qəbristanlığın adı Pəhləvanlar qəbristanlığıdır. Sara xanım Aşırbəylinin kitabında bu haqda yazılır ki, həmən Pəhləvan qəbristanlığında yatan insanların ayaqlarının uzunluğu 1 metriymiş. Belə nəhəng azman insanlara Azərbaycan ərazisində, o cümlədən Abşeronda, yəni onların sümüklərinə, skeletlərinə tez-tez rast gəlinir. Xocasəndə olan qəbirsanlıqların, o biri iki qəbirsanlığın adı yoxdur. Mən indi həmən qəbirsanlıqların birindiyəm və bu qəbirsanlıqda Nənə Piri adı ilə məşhur olan pir yerləşir. Nənə Piri uşaq piridir. Bilməyəm, siz fikir vermişsiniz ya, yox, cümlə Azərbaycanda uşaq pirləri o biri pirlərdən çoxdur. Görünür, uşaq problemi Azərbaycanda həmişə olub və uşaq istəmək, ailəyə bağlılıq Azərbaycanlıların qanındadır. Nənə pirinə uşağı olmayan insanlar gəlir və burada olan ana daşların yanında yerləşən balaca xırda daşları özləri ilə evlərinə aparırlar. Və sonra nəzir edirlər ki, uşağım olsun, həmən daşı gətirib, qoyaram anasının yanına. Nə qədər qəribi olsa da bugün nənə pirində o böyük daşların yanında olan xırda daşlar yoxdur. Deməli, bugün də nənə pirinə inananlar var və bu pir vasitəsilə ana olmaq istəyənlər var. Nənə piri Xocasəndə mövcud olan yeganə pirdir. Amma bu qəbirsanlıqda Türkün qəbri adlanan bir məkan da var. Xocasənlilər o yerə asfalt başı deyirlər. Asfalt başında Türkün qəbridir. Və Türkün qəbri qərib basırılıb. Yəni, bir vaxt onu bu qəbirdən çıxarıb, adətən müsəlmanlarda olduğu kimi qeymədini el yağın ki, vətəninə aparmaq istəyiblərmiş. Bugün Türkün qərib qəbri buradadır. Thank you.
Xocasan kəndi bugün iri kənddir. Gəlmələrin hesabına irilənib. Amma bir vaxt bu kənd bir o qədər də böyük deyildi. Buna rəğmən 1941-45-ci ildə bu kəndin demək olar ki, 10-da biri, 15-də biri şəhid olub. Yəni 100-150 şəhid verib Alman müharibəsində. Birinci Qarabağ savaşında 4 Xocasənli şəhid olub. O şəhidlərin ən səslisi, yəni Azərbaycanda tanınanı rəhmətli Zakir Məmmədovdur. Zakir Məmmədovun başını ermənilər kəsmişdi. Və bu fakt o vaxt Azərbaycanda hiddət doğurmuşdu. Bugün Zakir Məmmədovun adına Xocasəndə məktəb var və şəhidin adını daşıyan məktəb, fikrimcə, bu məktəbdə təhsil alan, tədris keçən hər bir uşağı qazi ruhunda böyütməlidir. Və bu mənada Xocasanda, fikrimcə, müsbət tendensiya yaradılıb. Ümumiyyətlə, Xocasənlilər cümlə Abşeron kəndləri kimi döyüşkəndir, torpağını sevəndir və öz mənliyi, torpağı uğrunda istənilən alan silaha sarına biləndir. Bunu bariz sübutu kimi Erməni-Müsəlman savaşında Xocasənliləri də qobullar və hökmənlərlə birgə ermənilərə qarşı türk takımı, türk rotası içərisində vuruşduğu tarixə bəllidir. Ümumiyyətlə, mən Xocasəndə özüm üçün ən maraqlı kəşfi etdim ki, bu kəndin uşağı aktivdir və bu kəndin uşağı sözə gələndir. O bir kəndlərdə müəyyən mənada ənəniyə, müəyyən mənada dini ritüallara bağlı uşaqlar kameraya yaxın gəlmirdi. Amma bu kənddə hansı uşağı dindirirdin, aktyor kimi, bir peşəkar telejurnalist kimi kamera qarşısında dura bilirdi. Ya cümlə Azərbaycan xalqı artıq teatralaşıb, ya da Xocasəndə istedadlar çoxdur. Hər halda mən bu kəndin gələcəyinə inandım. Xocasən kəndində 4 ovdan olub. İndi o ovdanlardan ən yaxşı saxlanılanı Şirbala kişinin sayəsində bax bu ovdandır. Bu su ovdanıdır. Bu kənddə buğda ovdanı da olub və digər ovdanlar da olub. Özdə sosializm qurulmamışdan Xocasən kəndində artıq sosial ədalət bərpa olunubmuş. Çünki hamı ümumi tərzdə bir ovdanda öz taxılını saxlayarmış və sonra da düzgün şəkildə gəlib birə-bir öz buğdasını götürərmiş. Yəni, oğurluq zadı o vaxt təbii ki, İslam əxlaqında olmazmış. Bura su ovdanıdır. Və su ovdanının texnolojisi fikrimcə sizin üçün də çox maraqlı olar. Su ovdanı, yəni su xəzinəsi o demək deyil ki, orada bir xəzinə var və haradansa borular çəkilib. Yox, sadəcə yerlər qoyulurdu, dərin bir quyu, yəni bir lağım qazılırdı. İndi bu ovdan onun 20-yədir. Qazılırdı və xüsusi yerlər qoyulurdu ki, yağış, qar əriyəndə və digər sular həmən bu, həmən o quru yerdə cəmləşdirin və sonra kənd bu sudan istifadə etsin. Fikrimcə, bu da sosial ədaləti, yəni sosial düşüncənin bərabər birgə yaşayış normalarının rəayət olunması faktıdır. Hər halda Xocasəndə bax bu konkret ovdan, 17-ci əsrə aid edilən ovdan bugün də bir tarixi abidə olaraq realdır, var, mövcuddur. Amma hər halda bunu Xocasən kəndini mən sizə təqdim etdim. Təsəvvür eləyin, bu kənddə tarixi abidələr çoxdur. Amma bu abidələrin ən maraqlısı fikrimcə, Şah İsmayıl Xətainin bu kənddə tikdirdiyi karvansaradır. Düzdür, indi bu karvansaranın xırda daşları qalıb, amma bu reallıq tarixi mənbələrdə qeyd olunur. Xocasən kəndi şəxsən mənə maraqlı göründü. Sabahı olan kənd kimi göründü. Çünki o yol qırağındadır, abadlaşdırılır, genişləndirilir və fikrimcə, Azərbaycanın bir xırda köşəsi olaraq cümlə Azərbaycanı özündə inkişaf tempi olaraq əksilətdirir. Xocasən kəndi haqqında bu qədər.
gərək qala proyekti. Fikrimcə qalmalıdır ki, gərək qalalar. Bu gərək qalada heç olmasa qalsın. Çünki sabah mənim çəkdiyim bu reallıqlar bir daha olmayacaq. Hər şey inkişaf edir. O cümlədən havanın özü də.